Şimdi.
Leytinat Nemət Əkbəroğlu Orucov, Vüsal Eldaroğlu Musayev, Əlizamin Ümidoğlu Ramazanlı, Sənan Arifoğlu Mirzəyev, Xaqani Kamranoğlu Nəsirov, Elçin Fərhadoğlu Bağırov, Tacir Barizoğlu Cəfərov. Allah rəhmət eləsin. Allah sizə rəhmət eləsin. Kumamed, bunu adı Gor Rekazyon. Nazvan etə Gor Rekazyon, dağ keçsin. Da, bildim. Bilirsən də harada bu? Var çox kürdəyib. Bu dağ keçsin. Yəni bunu öz başına bıraq, canavara girsən eyi şey. Qorxaq deyil, kürdəyib. Qarabağ müharibəsində itkin düşmüş insanlarımızın xatirəsinə. Bəli. Medved nədir ayı? Sən də onu tayı bir vaxt gəldir. Özəlliyə baxaq. Təbiət ilhama çağırır məni, ay müəllim. Yaz, sən də yaz. Güzel. Oran adını koyduk. Oran adını koyduk Ələddinin sehirli qalası. Hazır sən hansı kanalsını çəkirsən? Sirəbil kanalı üçün. Sirəbil kanalı üçün.
Bu simvolik qala da, simvolik, elə deyim. Simvolik. Şuşan qalası. Sənə mən yalvarıram, eşkindən utanıram. Sağ olsun Mehmet müəllim. Operator. Operator Mehmet müəllim. Siz desə o qaladan ayrılmaq istəmirsiniz. Gəlin, gəlin bala, gəlin. Buradan da bir dənə daş yadigar götürdüm. Geri gələndə deyərəm ki, Ağca kənddən gətirmiş. Thank you.